Əgər birisi sizə təhsilinizi, iş təcrübənizi, dil biliklərinizi sorğulamadan iş təklif edərsə, nə düşünərsiniz? Təbii ki, işə başlamaq üçün arada bir maniyə olmadığından ilk öncə tərəddüd edərsiniz. Bəs həqiqətən bu cür iş varmı? 80 illik tarixə sahib olan şəbəkə biznesi əslində insanlara məhz bu imkanları təklif edir. Zəhmətinizin qazancınızla düz mütənasib olduğu bu sektorda sadəcə maliyyə problemlərini həll edə və ya milyonçu olub həyatınızı tamamilə dəyişə bilərsiniz. Burada sözün həqiqi mənasında nə etməklə bağlı qərarları yalnız siz verirsiniz. Elə isə, əgər sadə evdar xanımsınızsa, o zaman bu iş sizin üçündür. Əgər işiniz və ya qazancınız sizi qani etmirsə, o zaman bu iş sizin üçündür. Əgər sadəcə macera axtarışındasınızsa, o zaman bu iş sizin üçündür. Qısaca, əslində şəbəkə biznesi hər kəs üçündür, ancaq hər kəs bu biznes üçün deyil. Elə isə sizləri bu sektoru daha yaxından tanımağa və bilgi işləməyə dəvət edirəm.